Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İyulun 31-i saat 9 radələrində Ağdaş rayonu ərazisində yerləşən şirniyyat istehsalı ilə məşğul olan müəssisədə 1992-ci il təvəllüdlü Ülvi Sadıqovun ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Ağdaş rayon prokurorluğundan Milli Aza verilən məlumata görə aparılmış araşdırmalarla müəyyən edilib ki, Ülvi Sadıqov fəhlə kimi işlədiyi Arilay Şirniyyat müəssisəsində iş zamanı ehtiyatsızlıqdan dəzgahın içərisinə düşməsi nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alaraq hadisə yerində ölüb. Xalq artisti Məlikə Əsədova Mayamda istirahətdədir. Bir az xəbər verir ki, sənətçi tez-tez sosial media hesabında istirahətindən yeni görüntülər paylaşır. O paylaşımına həyat gözəldir. Həyatı gözəlləşdirəndə, çirkinləşdirəndə insan düşüncələri insan əməlləridir. Hər birinizə saf düşüncə, sağlam əqli, yaxşı olan hər şeyi görən göz ilə ömür arzu edirəm. Sözlərini yazıb,